Paytaxtın müxtəlif ərazilərində səkilər avtomobillərin park yerinə çevrilib. Avtosferaz xəbər verir ki, xüsusilə kafe, restoran və müxtəlif obyektlərin qarşısındakı səki yerləri qanunsuz parking kimi istifadə olunur. Belə ki, obyektin qabağında piyadaların keçməsi üçün nəzərdə tutulan səkilərdə həmin yerə gələn müştərilər və ya obyekt sahibləri avtomobil park edir. Nəticədə vətəndaşlar bu durumdan əziyyət çəkir. Xüsusilə günün qaranlıq vaxtlarında bu hallara daha çox rast gəlinir. Səkidən istifadə edə bilməyən piyada məcbur olaraq yolun hərəkət hissəsinə çıxır. Nəticədə isə qəzalar və piyada vurma halları baş verir. Qeyd edək ki, dayanma durma qaydalarının pozulmasına görə cərimə məbləği 20 manatdır. Bahalı restoranların qarşısında saxlanılan və dəyəri 100 minlərlə ölçülən avtomobil sahibləri üçün isə bu rəqəm gözə görünmür. Sanki parking pulu verilmiş kimi məsələyə yanaşır. Xatırladaq ki, Səkidə hərəkət etmək və avtomobil saxlamaq üçün tətbiq olunan cərimə 40 manat təşkil edir. Amma bu məbləğ həmin obyekt sahibləri və müştəriləri üçün ciddi rəqəm hesab edilmir. Dəfələrlə bu barədə şikayətlər daxil olur. Bununla bağlı müvafiq qurumların daha radikal addımlar atması labüddür. Çünki nəticə etibarilə əziyyət çəkən sadə vətəndaşlardır. Nərmin Əkbər, Avtosferaz.